diqqət çəksin ki, Baş Polis İdarəsinin dəvəti ilə Səhvət Partiyasının rəhbərliyi Baş Polis İdarəsinə yaxınlaşır. Bugün Müsavat Partiyası Mərkəzi İcra Aparatının rəhbəri Gülağa Aslanlı, eləcə də Müsavat Başqanının müavinləri Səxavət Sultanlı, Fərəc Kərimli və Razim Əmraslanlı Bakı Şəhər Baş Polis İdarəsində olublar. Görüşdən sonra Gülağa Aslanlı bildirib ki, burada onlara noyabrın 12-sində paytaxtda hər hansı bir aksiya keçirəcəkləri təqdirdə məsuliyyətə cəlb olunacaqları barədə xəbərdarlıq edilib. Bizə deyirlər ki, Bakı Şəhər İcra Hakimiyyətinin verdiyi cavaba uyğun olaraq siz heç bir tədbir keçirməməlisiniz və tədbir keçirəcək halda sizin haqqınızda müxtəlif təqiqatlar ola bilər, ölçü götürə bilər, onun içərisində hətta cinayət maddəsi də var və biz də izah elədik ki, əvvəla bizim tələbimiz qanunidir və biz heç bir qanunsuz tələb irəli sürməmişik, amma Bakı Şəhər İcra Hakimiyyətinin vermiş olduğu cavab özü qanunsuzdur. Əslində, prokuratura o qanunsuz cavaba görə Bakı Şəhər İcra Hakimiyyətinə qarşı nə isə tədbir görməlidir, amma bizə çağırmışsınız. Biz isə razılaşdırılmamış tədbirin təşkilatçısı deyilik. Ona görə də heç bir izahata, heç bir xəbərdarlığa da imza atmaq fikrimiz yoxdur. 12 noyabr aksiyasının keçirilib-keçirilməyəcəyi məsələsi Müsavat Partiyasının qərarına bağlıdır. Qeyd edək ki, Müsavat Partiyası noyabrın 12-sində saat 15:00-da Bakı Şəhər İcra Hakimiyyətinin binası qarşısında sərbəst toplaşmaq azadlığı təmin edilsin şüarı altında aksiya keçirməsi haqda qərar verib. Bugün onlarla müsavatçı rayon polis idarəsinə və polis bölmələrinə çağırılıb. Müsavat Partiyası bunu polisin aksiya ərəfəsində müsavat fəallarına qanunsuz təzyiqi kimi qiymətləndirib. Thank you.